Salam dəyərli izləyicilər, mən Sara müəllim. Bugün sizlərə biologiya test toplusu ikinci hissədən olan maddələr mübadiləsi, energetik və plastik mübadilə mövzusunun testlərini izah edəcəm. Birinci sualdan başlayırıq. Yunanca plastikos sözünün mənası yapmaq, düzəltmək deməkdir. Plastikos sözünə biz harda rast gəlmişdik? Plastik mübadilədə. Plastik mübadilə nə idi? Dedik ki, sadə birləşmələrdə mürəkkəb üzvü birləşmələr yaranır. Bu olur plastik mübadilə. Arasında xemosintez edici orqanizmlər var. Xemosintez prosesinə biz dedik canlıların 4 aləminin sadəcə birində rast gəlinir ki, onlar da olacaq bakteriyalar aləmi. Yəni xemosintez yalnız bakteriyalara aid olan prosesdir. Üçüncü sual, orqanizmlərin əksəriyyəti üçün zülalların biosintezində əsas mərhələ təbii ki, əvvəlcə transkripsiya baş verir. DNT-də olan məlumat RNT-yə köçürülür, daha sonra ötürülür həmin məlumat. Bu da olur translyasiya. Transkripsiya üzünün köçürülməsi, translyasiya ötürülmə deməkdir. Amin turşusunu kodlaşdırmayan DNT tripletləri. Bizdən deməli necə soruşa bilər? DNT soruşduğuna görə ATT, AST, ATS olacaq. Amma bizə desək ki, məlumat RNT-də bu tripletlər soruşsa, bu olacaq UAA, UAG. Bu kodları mütləq yadda saxlamaq lazımdır. UGA. Bu olacaq məlumat RNT. Baxın, biz dedik ki, RNT-də timin nukleotidi yoxdur. T-nin əvəzinə U olur. Xemosintezi kim kəşf edib? Xemosintezi Vinogradski kəşf edib. Fotosintezin əlavə məhsulu oksigen, əsas məhsulu isə olacaq, bəli, glikoza. Fotosintezin işıq fazası nəticəsində əmələ gəlir ATF, əmələ gəlir oksigen və hidrogen atomu. Fotosintezin işıq fotosintez qranların membranlarının müxtəlif tərəflərinə toplanaraq potensiallar fərqi yaradır. Fotosintezin işıq mərhələsi olmalıdır burada. Fotosintezin işıq mərhələsində deməli qranların membranlarının müxtəlif tərəfinə toplanır H müsbət protonlar və elektronlar. İndi hansı tərəfdə toplanır? Bunu da bilmək lazımdır. Elektronlar xarici tərəfdə toplanır. H müsbət protonlar isə daxili tərəfdə toplanacaq. Daxili membranın daxilində. Hətta bizdən soruşa bilər ki, burada potensiallar fərqi yaranır. 200 volta çatdıqdan sonra buradan H müsbət protonları daxili membranın deyəcək xarici membranına doğru keçir. Fotosintezin qaranlıq fazasının təni, təbii ki, bu reaksiyanı əzbər bilməliyik. Burada 24 hidrogen protonu olur və glikoza və su əmələ gəlir. Daha sonra yekun tənlikdə isə biz göstərsək ümumi şəkildə karbon qazı və su reaksiyaya girir. Glikoza və oksigen əmələ gəlir. Oksigen dediyi əlavə məhsuldur, glikoza isə əsas məhsul. Bakteriyaların mineral maddələri oksidləşmək yolu ilə enerji əldə etməsi xemosintez prosesi adlanır dedik. Həmin kimyəvi rabitələr enerjisindən istifadə edərək dedik, daha doğrusu mineral maddələri oksidləşərək əldə etdiyi o enerjidən istifadə edərək üzvü maddə sintez edir ki, biz buna da deyirik xemosintez. Sxemdə sual işarəsinin yerinə təbii ki, fotosintez nəticəsində istifadə olunur işıq, su və karbon qazı və əmələ gəlir. Bu ox işarəsi əmələ gələnləri soruşur. Burada da olacaq üzvü maddə və oksigen. Eukariot orqanizmdə genetik kodun hansı tripletləri polipeptid zəncirinin sintezin başa çatmasının siqnalıdır? Təbii ki, UAA, UAG və UGA olacaq ki, bu deməli tripletlər gəldisə, artıq zülal sintezi başa çatır. Yəni, bunların komplementarı olmur. Translyasiya prosesinin bilavasitə. Translyasiyada bilavasitə RNT iştirak edir. Yəni, RNT-nin bütün növlərini biz göstərə bilərik. Məlumat RNT, nəqliyyat RNT və ribosom RNT-si. Nisbi molekul kütləsi 500.000 olan zülal təxmini neçə amin turşusundan əmələ gəlmişdir? Bu tip suallarda kütləni nə edirik? Zülalın kütləsini verib amin turşu sayını soruşanda bölürük 110-a. Bunu da böləndə təqribi olaraq 4545 alınacaq. Təbii ki, dövrü ədəd alınır burada. Sonra
18-ci sual ümumi sahəsi, yarpağın sahəsini verib, işıqlı günün müddətini verib. Demək, üzvü maddə necə tapılır? M bərabərdir, S vuraq T düsturundan hesablayırıq. Bizdən M-i soruşur, buradan M bərabər olacaq. S-i 7 verib, sahəni vururam sağda, yəni 13-ə. Burada da əmələ gələcək 91 qram üzvü maddə. 19-cu sual, orqanizmdə 3,5 qram karbohidratın parçalanması zamanı ayrılan enerji. Təbii ki, bunu tapmaq üçün nə edirik? 3,5-i vururuq 17,6. Çünki 1 qram karbohidrat parçalananda 17,6 kilojoule enerji ayrılırsa, bizə neçə qram soruşdursa 17,6-ya vururuq. Burada da alınacaq 61,60 kilojoule enerji. 20-ci sual, orqanizmdə karbohidratın tam parçalanması zamanı bu qədər enerji ayrılmışdır. Tənasüb qururam ki, 1 qram karbohidrat parçalananda 17,6 kilojoule enerji ayrılırdısa, 44 kilojoule enerji neçə qram karbohidratdan alınır? Buradan da x-i tapmaq üçün çarpaz şəkildə vururam. 44-ü bölürəm x-in qarşısındakı ədədə 17,6-ya. Burada da olacaq 2,5 qram karbohidrat. 5 ribosomdan ibarət polisomda translyasiya prosesi gedir. Məlumat RNT-nin neçə nukleotidir bilavasitə bu prosesdə iştirak edir. Deməli, biz burada nə edirik? Ribosom sayını veribsə, translyasiya prosesində məlumat RNT-nin biz dedik, əgər bir ribosom varsa, 2 tripletidi iştirak edir, yəni 6 nukleotid. Biz indi burada nə edirik? 5-i ribosom sayını vururam 6-ya. 5-i vururuq 6-ya, bu da olacaq 30. 22-ci sual, 120 amin turşu qalğından ibarət süzal molekulunu kodlaşdırmaq üçün neçə nukleotid tələb olunur? Amin turşu verib, bizdən nukleotid sayını soruşanda amin turşunun sayını vururuq 3-ə. Burada da olacaq 360. 23-cü sual, 150 amin turşu qalğından təşkil olunmuş süzal molekulunun minimum uzunluğu. Biz dedik ki, ümumiyyətlə bir amin turşu halqasının uzunluğu 0,35-0,37 nanometrdir. İndi bizdən minimum soruşduğuna görə verilən amin turşu sayını vururuq 0,35-ə. Bu da olacaq 52,5 nanometr, yəni D variantı. 24-cü sual, fotosintez zamanı neçə metr kvadrat yarpaq sahəsində 15 saat müddətində 300 qram üzvü maddə sintez olunar. Yenə M bərabərdir, S vuraq T düsturundan istifadə edirik. Bizdən S-i soruşduğuna görə S buradan bərabərdir, M bölək T. Bu da olacaq, M-imiz 300-dür, T-imiz də 15-dir. Təbii ki, bölürəm, bu da olacaq 20 kvadrat metr. Yəni, olacaq A variantı. Glikoz nəticəsində 180 qram glikozan parçalanmasından ayrılan enerjinin nə qədəri ATF şəklində hüceyrədə toplanır? Glikoliz nəticəsində təbii ki, elə 180 qram idi bizdə verilən reaksiyada. ATF şəklində 80 kilojoule toplanırdı, 120 kilojoule da istilik şəklində ayrılırdı. Orqanizmdə yağların oksidləşməsi zamanı 4,95 kiloqram su ayrılarsa neçə kiloqram yağ parçalanmışdı? Biz bilirik ki, 1 kiloqram yağ parçalananda 1,1 kiloqram su ayrılırsa, 4,95 kiloqram su neçə kiloqram yağın parçalanmasından ayrılır? Tənasüb qurarkən bilirik ki, qramın altından yazmaq lazımdır. Çarpaz şəkildə vururam. Buradan x bərabər olacaq. 4,95-i böləcəm 1,1-ə. Burada da olacaq 4,5 kiloqram yağ parçalanmışdır. Orqanizmdə 27-ci sual, bu qədər yağın tam oksidləşməsinə nə qədər su əmələ gəlir? Təbii ki, bizdən suyu soruşanda yağın kütləsini veribsə, verilən kütləni vururuq. Deməli, nəyə? 1,1-ə. Bu da olacaq 4,7. İşləyən ləzzələr hüceyrəsində hansının miqdarı nisbətən az olar? Təbii ki, ATF-in miqdarı az olacaq, çünki orada ATF-dən istifadə olunur və miqdarı azalır. Bitkilərdə fotosintez nəticəsinə əmələ gəlmir. Deməli, glikoza əmələ gəlir, əsas məhsuldur. Oksigen əmələ gəlir, mineral maddələr və karbon qazı əmələ gəlmir. Əksinə istifadə olunur.
Bitkilərdə fotosintez üçün istifadə olunmur. Deməli, karbon qazı istifadə olunur, su istifadə olunur, işıq enerjisi, mineral maddələr və karbon qazı istifadə olunur. Oksigen istifadə olunmur. Oksigen əmələ gəlir. Oksigen istifadə olunur tənəffüs prosesində. Transkripsiya sözünün mənası üzünün köçürülməsi deməkdir. Qlikozdan qlikoz mərhələsinə parçalanması zamanı ayrılan enerjinin müvafiq olaraq neçə faizi istilik enerjisi şəklində yayılır, neçə faizi ATF-in sintezinə sərf olunur. Bunu əzbər bilməliyik. 60% istilik şəklində ayrılır, 40% ATF-in sintezinə sərf olunur. Hansı ki 200 kilojul enerji ayrılır. Buradan da biz hesablasaq görərik ki 80 olur. Deməli 40%, 60% də olacaq 120 kilojul. Bu da istilik şəklində ayrılacaq. Eyni bir amin turşunun daşınmasında minimum neçə cür nəqliyyat RNT-si iştirak edir? Təbii ki, bir cür nəqliyyat, eyni bir söhbət, eyni bir amin turşudan gedirsə. Translyasiya prosesində, daha doğrusu transkripsiya prosesində bizə deyir polipeptid zənciri yaranır. Xeyr, polipeptid zənciri artıq zülal sintez olunur, o mərhələdə yaranacaq. Sintez olunan zülal molekulunda amin turşularının ardıcıllığı təmin olunur. Bu da yenə translyasiya prosesində baş verəcək. İrsi məlumat yalnız RNT-yə köçürülür. Xeyr, irsi məlumat yalnız nəqliyyat RNT-yə köçürülür. Xeyr, biz dedik ki, irsi məlumat DNT-də olan məlumat köçürülür məlumat RNT-yə ki, biz buna transkripsiya deyirik. Hətta transkripsiya sözünün mənası da dedik, üzünün köçürülməsi deməkdir. Translyasiya prosesinin mahiyyəti. Deməli, uşaqlar, translyasiya prosesində nə baş verir? Yəni ki, zülal molekulundakı amin turşularının ardıcıllığı məlumat RNT-nin ardıcıllığına uyğun olaraq təmin olunur. Yəni, məlumat RNT-yə əsasən artıq orada başlayır zülal sintez olunmağa. Bu da olacaq C variantına uyğun olacaq. Sintez olunan zülal molekulların amin turşuları ardıcıllığının məlumat RNT-dəki triplet ardıcıllığına uyğun təmin olunması. Məsələn, adı deyir irsi məlumatların ribosom RNT-yə köçürülməsi. Xeyr, DNT-dəki irsi məlumat əsasında məlumat RNT-nin sintezi bu transkripsiyadır. İrsi məlumatın nəqliyyata yox, əslində orada məlumat RNT-yə köçürülür. Bu da düzgün olmayacaq. Zülal sintezi haqqında irsi məlumatın ribosoma gətirilməsi bu da olmayacaq. Plastik mübadiləyə aiddir. Deməli, dedik ki, plastik mübadilədə sadə birləşmələrdən mürəkkəb birləşmələr əmələ gəlir. Məsələn, monosaxariddən polisaxarid əmələ gələ bilər. Amma bizə adı deyir, polisaxariddən monosaxarid əmələ gəlir. Sonra glikogendən glikoza əmələ gəlir. Xeyr, baxın, daha mürəkkəb birləşmədən sadə birləşmə əmələ gəlmişdir. Nuklein turşularından nukleotid əmələ gəlir. Bu da tərsinədir. Əslində biz dedik ki, mürəkkəb maddələrdən sadə birləşmələr əmələ gəlir. Energetik mübadilədə. Bir də var plastik mübadilə. Plastik mübadilədə isə sadə birləşmələrdən üzvü birləşmələr sintez olunacaq. Məsələn, D variantında deyir amin turşuda zülal. Bəli, amin turşular daha sadə quruluşlu maddələrdir. Daha mürəkkəb quruluşlu üzvü maddə əmələ gəlir ki, bu da olacaq plastik mübadilə. Y variantında da yenə nişasta mürəkkəb birləşmədir, qlikozaya parçalanıb. Bu da plastik mübadilə olmayacaq. Yəni buna əksinə biz energetik mübadilə deyə bilərik. Və eyni zamanda biz nə dedik? Dedik ki, plastik mübadilə zamanı enerji udulur, yəni istifadə olunur. Amma energetik mübadilə zamanı isə enerji ayrılır. Əgər DNT molekulunun bir zəncirində nukleotidlər ardıcıllığı bu cür olarsa, komplementarlıq prinsipinə əsasən RNT-nin hansı nukleotidləri olmalıdır? İlk olaraq biz timin olan variantı silirik, çünki RNT-də timin nukleotidi olmur. Sonra ardıcıllığa baxırıq. Təbii ki, A-nın qarşısında normalda T dayanmalıdır, amma RNT-də T olmadığına görə A-nın qarşısında O olacaq. Yenə qalanlar olacaq S-in qarşısında. Sitozinin qarşısında guanin dayanacaq, guaninin qarşısında sitozin, adenin qarşısında urasil, guanin, sitozin. U, A ilə başlayan. Bu da olacaq Y variantı. Elə hamısından timini çıxsaq birbaşa bizə Y variantı qalırdı zaten.
38-ci sual. Fotosintez zamanı ATF sintezaza ferment kanalının hansı istiqamətdə hansı hissəciklərin keçməsi baş verir? Bayaq mən ilk suallarda da qeyd etmişdim ki, H müsbət protonları dedik ki, xarici membranın, daha doğrusu daxili membranın xaricinə doğru hərəkət edir. Hətta yuxarıda şəklini çəkmişdim deyəsən, təsvir etmişdik burada. Baxın, H müsbətdir. Görürsünüz, burada göstərdim ki, daxili membranın xaricinə doğru hərəkət edəcək. Bu da olacaq Y variantı. Oksigenli parçalama nəticəsində ATF sintetaza. İndi burada oksigenli parçalanmadan söhbət gedir. Oksigenli parçalama nəticəsində biz dedik ki, burada əksinə olur. Deməli, membranın xarici tərəfində H müsbət protonları olur, H müsbət hissəciklər, daxildə isə elektronlar olur. Təbii ki, bu daxili membrandır. Burada bir dənə xarici membran çəksək, indi nə olur? İçəriyə doğru hərəkət edəcək. H müsbət hissəcikləri daxili membranın daxilinə doğru hərəkət edəcək. Bu da olacaq, deməli, daxili membranın daxilinə B variantı. Fotosintez nəticəsində atmosferə buraxılan oksigen həmişə yadımızda saxlayaq, sudan ayrılır. Oksigen sudan ayrılır. Hətta biz reaksiyalara baxanda uşaqlar, fotosintez edici bakteriyalarda orada yaşıl bakteriyalar var idi, qırmızı bakteriyalar, siyanobakteriyalar var idi. Görürsünüz, orada baxanda görürük ki, yalnız siyanobakteriyalardaydı ki, karbon qazından su reaksiyaya girirdi və yalnız orada siyanobakteriyalarda yalnızca oksigen əmələ gəlirdi. Deməli, oksigen biz orada da dedik ki, demək ki, suyun tərkibindən ayrılan oksigen olacaq. Çünki digər reaksiyalarda oksigen əmələ gəlməmişdi. Çünki orada su iştirak etməmişdi. Ona görə əmələ gələn oksigen suyun tərkibindən ayrılan oksigen olacaq. Bataqlıqda bəzi bakteriyaların fəaliyyət nəticəsində suyun üzərində sarı rəngli örtü əmələ gəlir. Təbii ki, sarı rəngli örtü kükürt bakteriyalarında kükürdün əmələ gəlməsindən olacaq. Kükürt bakteriyaları kükürt. Fotosintez üçün hansı proseslər səciyyəvidir? Deməli, oksigen udulmur, əksinə oksigen ayrılır. Oksigen ayrılır, üzüm maddə sintez olur və enerji nə olacaq? Toplanacaq. Nəyə görə? Çünki dedik, fotosintez prosesi plastik mübadilədir. Plastik mübadilədə dedik ki, və endotermik reaksiyadır bu reaksiya. Burada demək, enerji ayrılmır, enerji toplanır. Çünki sadə birləşmələrdən üzüm maddələr əmələ gəlirsə, artıq orada enerji lazımdır. Züzal zəncirinin translyasiyası zamanı 50 molekul su əmələ gəlmişdir. Neçə amin turşudan ibarətdir? Deməli, translyasiya prosesində əmələ gələn suyu tapmaq üçün biz N-1 düsturundan istifadə edirik. Burada N amin turşu sayıdır. N-1 əgər 50-dirsə, təbii ki, N olacaq 51 və yaxud da üzərinə 1 gəlib amin turşu sayını tapıram. Suyun üzərinə 1 gələrək. Əgər suyu versəydi, amin turşunu sorsaydı, çıxardım 1-i. 44-də məlumat RNT-dəki nukleotlar ardıcıllığını bizə verib, neçə amin turşusuna uyğun gəlir. Demək, burada biz nəyə baxmalıyıq? Kodlaşdırmayanları çıxırıq təbii ki. Burada UAG, baxın, UAG olmayacaq, çünki amin turşunu kodlaşdırmır. Qalanları kodlaşdıracaq. Yəni 7 dənədən birini çıxıram, olacaq 6 dənəsi. 6 mol süd turşusu tam oksidləşdikdə neçə mol ATF alınır? Burada biz reaksiyanı belə quracağıq. 2 mol süd turşusu oksidləşəndə 36 mol ATF alınırsa 6 mol da X-dır. X-ı da tapmaq üçün çarpaz şəkildə vururam. 36-nı vururam. 6-ya bölürəm 2-yə. 2 ilə 36 gedir. Bu da olacaq 36 vur 3, yəni 108 mol ATF alınacaq. Ribosom məlumat RNT üzərində bir tripletdə 0,2 saniyə sürətlə hərəkət edir. Bu qədər amin turşu qalığından ibarət olan züal sintezi zamanı hüceyrədə nə qədər vaxt sərf olunar? Deməli, bir tripletdə 0,2 saniyə vaxt sərf olunursa,
Elə amin turşu sayı da triplet sayına uyğun olur. Mən nə edirəm? 180-i vururam 0,2-yə. Bu da vuranda eləcək 36 saniyə. 63 qram qlikozanın oksigensiz parçalanmasından nə qədər enerji ayrılır? Qlikozanın emerini yadınızda saxlayırıq. 180 qramdır. 180 qram qlikoza parçalananda, natamam parçalananda dedik 200 kilojul enerji ayrılırsa 63-dən nə qədərdir? Tənasüb qrup həll edirəm. Çarpaz şəklində vururam. 0 ilə 0 gedir. X bərabərdir. 63-ü vururam 20-yə, bölürəm 18-ə. Burada 18-dən 20 gedir. Burada qalır 9, 10. 63-ü 9-a bölürəm 7, 10-a vururam 70. Deməli 70 kilojul enerji ayrılacaq. 45 amin turşu qalığından ibarət olan zülalın sintezini kodlaşdıran genin kodlaşdıran hissəsində neçə nukleotid vardır və bu zülalın nisbi molekul kütləsini tapın. Demək, 120 amin turşusu varsa, nukleotid sayını tapmaq üçün, daha doğrusu 45 amin turşu var. Nukleotid sayını tapanda amin turşunu vururam 3-ə. 45-i vuracam 3-ə, bu eləcək 135. 135 nukleotid var deməli. Nisbi molekul kütləsində soruşanda amin turşu sayını nə edirəm? Vururam 110-a. Bu da edəcək 4950. Olacaq C variantı. Sonra 49-cu sual. Glikoz prosesində bu qədər ATF sintez olunması üçün neçə qram glikoza parçalanır? Deməli, glikoliz prosesində biz dedik 2 mol ATF sintezi olunur. İndi gəlin bu qramı mola çevirək ki, hesablamamız daha rahat olsun. ATF-in nisbi molekul kütləsi 504-dür. Elə burada bizə də verib. Mola çevrilmək üçün 2520-ni bölürəm 504-ə. Bu da uyğun gəlir 5 mol ATF-ə. Mən də bilirəm ki, neçə qram glikoza? İndi molla hesablayaq əvvəlcə. 1 mol glikoza oksigensiz parçalananda 2 mol ATF əmələ gəlirsə, ATF-i baxın, ATF-in altına yazıram. 5 mol ATF əmələ gəlməsi üçün nə qədər glikoza parçalanmalıdır? Buradan da X bərabərdir. Belə eləyə bilərik. Gəlin qramdan hesablayaq. Sizin üçün rahat olsun. Çarpaz vururam. 180-ni vururam 5-ə, bölürəm 2-yə. 180-dən 2 gedir, 90 qalır. 90-ı vururam 5-ə, bu da olacaq 450. Deməli, 450 qram glikoza parçalanmalıdır. 50-ci sual. Bu qədər ATF sintez olunması üçün neçə qram? Yenə həmin qaydada. Mola çevirirəm. 5544-ü bölürəm 504-də ki, ATF-in mol sayını tapım. Burada olacaq 11 mol ATF. İndi mən nə edirəm? Burada tənasüb qururam. Glikoz prosesindən söhbət gedir. O zaman 180 qram glikoza parçalananda 2 mol ATF əmələ gəlibsə, nə qədər glikoza parçalananda 11 mol ATF əmələ gələr? Çarpaz şəkildə vururam. 180-i 2-yə bölürəm 11-ə. Daha doğrusu 180-i 11-ə vurub 2-yə bölürəm. Bu olacaq 90 qalır yuxarıda ixtisar gedəndə. 90-da 11-ə vuranda eləcək 990 qram glikoza. 45 qram glikozanın atomun parçalanmasına nə qədər enerji ayrılır? Mən bilirəm ki, 180 qram glikozanın parçalanmasından nə qədər enerji, ümumi enerjini soruşur bizdən. 200 kilojul enerji ayrılırsa, 45 qramda da X qədər. Mən də bilirəm ki, 45. Gəlin belə eləyək, ixtisar eləsəm, yəni 180 45-ə bölünür. Burada 4 alınır. X da bərabərdir 200-ü 4-ə bölürəm. Bu da eləyəcək 50 kilojul enerji. 52-ci sual. 4 mol ATF turşusunun 4 mol ADF-ə çevrilməsi zamanı azad olan enerjini tapın. Uşaqlar, deməli yadınızda saxlayın. 1 mol ATF ADF-ə çevriləndə 40 kilojul enerji ayrılır. 4 moldursa, əgər 4 mol veribsə, 40-ı vuracam 4-ə, o da olacaq 160 kilojul enerji. 3,5 saat ərzində 1 kvadrat metr sahəsində fotosintezi məhsuldarlığı M bərabərdir, S vurulsun T.
S-im 3.5-dir, T də 1-dir. 3.5-i 1-ə vururam, elə olacaq 3,5. DNT-də triplet ardıcıllığını verib, buna uyğun məlumat RNT tripletləriniz tapın. Təbii ki, T olanı arz edirəm, çünki məlumat RNT-də timin nukleotidi yoxdur. A-nın qarşısında U dayanacaq. G-nin qarşısında S dayanacaq, S-in qarşısında G dayanacaq. U, S, G ilə başlayanda olacaq B variantı. Tənəffüs üçün istifadə olunan oksigen atomları hansı proses, hansı maddədən alınır? Yenə deyirəm, bayaq da dedik, sudan ayrılan oksigen olacaq. Əgər zol molekulu 25 saniyə sintez olunubsa, neçə amin turşu qalığından ibarətdir? Biz bilirik ki, ümumiyyətlə zol molekulunda bir amin turşu sintezi olunması üçün 5-də 1, 6-da 1 saniyə vaxt lazımdır. 0,2 saniyə onsuz da bizə burada verib. Ola bilərdi ki, bizə minimum və yaxud da maksimum vaxt deyərdi. Onda artıq biz 5-də 1, 6-da 1 saniyə ilə gedəcəkdik. Əgər bizdən minimum vaxt soruşsaydı, 6-da 1 saniyə götürürük. Maksimum vaxt soruşanda 5-də 1 saniyə götürəcəyik. Amma əgər uşaqlar yadda saxlayın, sürət olaraq soruşsa, maksimum sürət. Baxın, maksimum sürət deyəndə 5-də 1 saniyəni götürürəm. Maksimum vaxt deyəndə və yaxud da zaman deyəndə yenə 5-də 1 götürürəm. 5-də 1 saniyə maksimum sürət, maksimum vaxta aiddir. Amma minimum sürət və yaxud da ki, minimum vaxt, daha doğrusu maksimum vaxt deyəndə, bəli, minimum zaman deyəndə onda biz 6-da 1 saniyəni götürəcəkdik. Uşaqlar, bir dəqiqə üzr sayın, mən burada baxın, maksimum sürət deyəndə, maksimum sürət onda 6-da 1 saniyə götürürsünüz. Maksimum vaxt deyəndə 5-də 1 saniyə götürürsünüz. Eyni zamanda minimum sürət deyəndə 5-də 1 saniyə, minimum vaxt deyəndə də 6-da 1 saniyəni götürürsünüz. Burada heç vaxtı qarışdırmayın, bunu yadda saxlayın. İndi mənə onsuz da özü verib saniyəni, 0,2 saniyə verib. Mən deyir ki, bu qədər saniyə olursa, həmin zol neçə amin turşudan ibarətdir? Tənasüb qururam. Bir amin turşuya 0,2 saniyə vaxt sərf olunubsa, 25 saniyə vaxt nə qədər sərf olunur? X də bərabərdir. 25-i 0,2-yə bölürəm. Hər tərəfi 10-a vuranda olacaq 250/2. Bu da olacaq 125 amin turşu qalığına uyğun. 57-ci sual. 12 mol hidrogen katyonu mitoxondri membranında ATF sinteza fermenti kanalına keçəndə nə qədər enerji ayrılır və neçə mol ATF əmələ gəlir? İndi burada tənasüb qurmalıyıq. Tənasübü necə qururuq? Normalda 24 hidrogen protonu keçərkən bizdən nəyi soruşur? Mitoxondri membranından keçəndə deyirsə, təbii ki, biz burada oksigenli mərhələni götürəcəyik. 24-dən 2600 kilojol enerji ayrılırsa, 12-də də onun yarısı olacaq 1300 kilojol enerji. Neçə mol ATF əmələ gəlir? 24-də 36 moldursa, 12-də də olacaq 18 mol. 2-yə böldük hər birini, olacaq Y variantı. 58-ci sual. Oksigenli parçalanma zamanı 5 mol glikozadan ayrılan ATF molekulları neçə mol glikozan oksigensiz parçalanması nəticəsində alına bilər? Deməli, bilirik ki, oksigenli parçalanmada 1 mol glikozadan alınırdı 36 mol ATF. İndi mənə deyir ki, 5 mol glikozadan nə qədər? İndi gəlin baxaq, 5 moldan nə qədər ATF alınır? X bərabərdir, 5-i vururam 36-ya. Bu olacaq 180 mol. Deməli, bu qədər. İndi uşaqlar, biz burada nəyə baxmalıyıq? Məndən soruşur ki, indi alındı 180 ATF molekulu. Deyir ki, bu 180 ATF molekulu neçə mol glikozanın oksigensiz parçalanmasından alınır? Mən də bilirəm ki, glikoza oksigensiz parçalananda 1 moldan 2 mol ATF əmələ gəlirsə, 180 mol nə qədər glikozadan əmələ gəlir? Burada da 180-i bölürəm 2, deməli 90 mol glikozanın parçalanmasından əmələ gələcək.
59-cu sual. Neçə qram qlükozanın tam parçalanmasının bu qədər tam parçalanması dediyinə görə deməli uşaqlar qlükozanın tam parçalanması deyəndə biz axırıncı reaksiyanı götürürük, hansı ki 2008 kilojul enerji ayrılan reaksiya ilə gedəcəyik. Burada çarpaz şəkildə vururam. 4200-dür burada. Sıfırlar gedir. Çarpaz şəkildə də vursaq olacaq deməli 270 qram. Deməli mən necə qurdum tənasübü? 80 qramdan 2800 kilojul enerji ayrılırsa 4200 kilojul neçə qram qlükozanın parçalanmasından ayrılır və tapdım 270 qram qlükozanın parçalanmasından ayrılacaq. Energetik mübadilənin oksigenli parçalama mərhələsində 90 qram süd turşusu parçalanarsa neçə mol ATF və neçə kilojul enerji ayrılar? Deməli 90 qram süd turşusu. Mən bilirəm ki 180 qram süd turşusu parçalananda oksigenli parçalanmada 42 mol su ayrılır. Bəs yaxşı, mənə deyir 90 qram. 90 qramda nə qədər su ayrılar? X bərabərdir. Baxın 90 180 yarısıdırsa, deməli enerji olaraq da daha doğrusu su olaraq da 42-nin yarısını götürəcəm. X olacaq 21 mol su. Nə qədər enerji ayrılar? 180 qram qlükoza parçalananda 2600 kilojul enerjidirsə, 90 qramda da X, burada da yenə 2 qalır, bölürəm 2-yə, olacaq 1300 kilojul enerji. Demək 21 mol su və 1300 kilojul enerji ayrılacaq. 61-ci sual. Energetik mübadilənin oksigenli parçalama mərhələsində bu qədər oksigen sərf olunmuşsa, neçə mol ATF sintez olunur? Mən indi burada uşaqlar oksigenin mol miqdarını tapmalıyam. Bilirəm ki 1 mol oksigen 22,4 litrdir. 67,2-ni bölürəm 22,4-ə ki tapım burada neçə mol oksigen var. Bu da uyğun gəlir 3 mol oksigenə. Deməli oksigenli parçalanmada mən bilirəm ki 6 mol oksigen sərf olunanda 36 mol ATF əmələ gəlirsə 3 molda da X olacaq. Təbii ki 3 də X də bərabərdir. 2 dəfə oksigen azaldığına görə ATF də 2 dəfə azalacaq. Bu da olacaq 18 mol ATF. 62-ci sual. Qlükozanın oksigeni parçalanması zamanı ATF sintezi kanalının 6 hidrogen katyonu keçərkən neçə mol ATF sintez olunar? Oksigenli parçalamada biz 24 götürürük. Yenə uşaqlar tənasüb qururam. 24 mol hidrogen katyonu keçəndə 36 molekul ATF sintez olunursa 6 olanda X-dir. X də bərabərdir. Baxıram ki 6 24-dən 3 dəfə kiçikdir. Deməli X də 36-dan 3 dəfə kiçik olacaq. Daha doğrusu 4 dəfə kiçikdir. 36-da X də 36-dan 4 dəfə kiçik olacaq. Bu da olacaq deməli 9 mol ATF. 63 mitoxondri membranına düşmüş ATF sintetaza fermentin kanalından 1 mol hidrogen katyonu keçərkən nə qədər enerji ayrılar? Yenə 24 molla gedirəm. 24 də 2600 kilojul enerjidirsə 1 molda X-dir. X də bərabərdir. 2600-ü bölürəm 24-ə. Burada da təxmini 108 tam nə qədər edir? Burada da bizə 108 verir. Bitki fotosintez zamanı bu qədər karbon qazı udmuşsa, neçə litr oksigen buraxmışdır? Mən indi bilirəm ki, karbon qazının nisbi molekul kütləsi 44 qramdır. Belə yazaq da, normalda 6 mol karbon qazı udanda 6 vuraq 22,4 litr oksigen buraxır. İndi burada mən necə yazacağım? 6 vuraq, karbon qazının emeri 44-dür. 6 vuraq 44 qram karbon qazından 6 vuraq, gəlin belə yazaq, elə 6 mol oksigendirsə 66-da nə qədərdir? X də bərabərdir.
İndi 66 ilə buradakı 6 gedir, burada qalır 11, burada da qalır 1. 6 ilə 44 ixtisar gedir 2-yə, burada 22, burada 3. 33 böl 22 qalacaq. Çarpaz şəkildə vurdum. İxtisar gedir 11-ə, 2-də 3. Bu da olacaq 1,5. Məndən litr olaraq soruşur. Litr olaraq soruşduğuna görə 1,5-i vururam 22,4-ə. Bu da olacaq 33,6 litr oksigen. Fotosintezdə 32 litr oksigen udulmuşsa neçə litr karbon? Litr olaraq həmişə bərabər miqdarda olur. Nə qədər litr olaraq? Qram olaraq yox, litr və mol olaraq. Çünki 6 mol karbon qazından 6 mol oksigen ayrılırsa, neçə litr karbon qazı giribsə, litr olaraq həmin qədər də oksigen qazı ayrılacaq. 100 qram zülalın oksigen orqanizmdə tam parçalanmasından alınan enerjinin hamısı ATF sintezinə sərf olunsa, bu zaman neçə mol ATF əmələ gələr? Bunu tapmaq üçün nə edirəm? Biz bilirik ki, ayrılan enerji 1 qram zülaldan 17,6 kilojoule enerji ayrılırsa, 100 qramı tapmaq üçün 100-ü vururam 17,6-ya, 1760 kilojoule. İndi mənə deyir ki, ATF sintezinə sərf olunsa, nə qədər, neçə mol ATF əmələ gələr? Deməli, biz burada nə edirik? Tapdım enerjinin 1760 kilojoule. Mən bilirəm ki, 40 kilojoule, 1 mol ATF-in sintezinə 40 kilojoule enerji lazımdır. 1 mola 40 kilojouldursa, 1760 kilojoule neçə mol olacaq? Təbii ki, çarpaz şəkildə vurub böləndə 1760-ı 40-a bölürəm, bu da olacaq 44 mol ATF. Həmişə belə yadınızda saxlayın. 1 mol ATF-in əmələ gəlməsi üçün 40 kilojoule enerji lazımdır. Glikoliz zamanı tərkibində 6 mol adenin olan ATF var. Deməli, 6 mol adenin varsa 6 mol da ATF olacaq. Molekul əmələ bu zaman ayrılan enerjinin nə qədəri istilik şəklində ayrılıb glikoliz mərhələsindən söhbət gedir. Mən bilirəm ki, 2 mol ATF əmələ gələndə 120 kilojoule enerji istilik şəklində ayrılır. Bəs 6 mol da, daha doğrusu 8 mol. Bizə burada 8 adenin veribsə 8 dənə də ATF olacaq. 8 ATF-də nə qədər enerji istilik şəklində ayrılar? 2 ilə 8 gedir. Burada 4 qalır. X də bərabərdir. 4-ü 120-yə vururam. Bu da olacaq 480 kilojoule enerji. Sonra məndən soruşur ki, yarpaq sahəsi müxtəlif olan 5 bitki növü işıqlanmışdır. Sintez olunan nişastların miqdarını soruşur. En bərabərdir, ST düsturuna istifadə edəcəm. Birincidə hamısını bir-birinə vururam. 1-i 10-a vururam. 10 qram glikoza, nişasta daha doğrusu. 1,5-i burada 8-ə vururam. Bu olacaq 12 qram. Burada 2-ni vururam 7-yə, 14. Burada 2,5-i 4-ə vururam, 10. Burada da 3-ü vururam 2-yə, 6. Ən çox olan 14 oldu. Bu da 3-cüyə uyğun gələcək. Yenə həmin qaydada glikozanın miqdarı bizə deyir yarpağın. Bizə sahəni soruşur. S bərabərdir, M-i bölürəm T-yə. Glikozanın miqdarını sadə böləcəm. Burada 1 qram 1 kvadrat metr olacaq. İkincidə 15-i bölürəm 6-ya. Burada 2,5 olacaq. 14-ü bölürəm 4-ə. Burada olacaq 3,5. Burada 9-u 3-ə 3. 4-ü 2-yə 2. 3,5 ən çox olacaq. Bu da 3-cü. 70-ci sual. Bu qədər süd turşusunun parçalanmasından neçə mol ATF sintez olunur? Mən bilirəm ki, süd turşusunun parçalanmasından. 70-ci sualda deməli tənasübü necə quracağıq? Mən bilirəm ki, 180 qram süd turşusunun parçalanmasından 36 mol ATF sintez olunursa 1080-dən x qədər. Burada da çarpaz şəkildə vuranda x olacaq 216 mol ATF. 71-də yağın parçalanması nəticəsində 550 qram su ayrılmış əmələ gəlibdir. Bu zaman
Nə qədər enerji ayrılar? Mən indi əvvəlcə parçalanan yağın kütləsini tapmalıyam. Bilirəm ki, 1 qram yağdan 1,1 qram su əmələ gəlibsə, 550 qram su nə qədər yağdan əmələ gəlib? Buradan x-i tapmaq üçün 550-ni böldüm 1,1-ə. Buradan olacaq 500 qram yağ. Mən də bilirəm ki, 1 qram yağ 38,9 kilojul enerji. 500-ü də 500 qram yağı da tapmaq üçün təbii ki vururam 38,9-a. Bunu da mən burada vururam. Olacaq deməli 19.450 kilojul enerji, yəni Y variantı. Baxıram 72-ci suala. Fotosintezin qaranlıq fazasında 2 molekul qlikozan sintezi üçün neçə hidrogen atomu lazımdır? Mən bilirəm ki, fotosintezin qaranlıq fazasında 24 hidrogen atomu 2 molekul qlikoza sintez edir, 1 molekul qlikoza sintez olunur. Məndən 2 molekul soruşursa, o zaman olacaq 48 molekul hidrogen atomu. Həmişə yadınızda saxlayın, 1 molekul qlikoza üçün 24 hidrogen atom lazımdır. Sizə neçə mol qlikoza veribsə 24-ü vurursunuz həmin verilən ədədə. 73-cü sual. Əgər fotosintezin qaranlıq fazasında qlikozan sintezində 36 mol hidrogen atomu sərf olunubsa, nə qədər qlikoza sintez olunmuşdur? Qlikozanın oksigensiz, daha doğrusu qaranlıq fazasından soruşur. Deməli, uşaqlar, yenə 24 moldan gedirəm. 24 mol hidrogen atomu sərf olunanda 1 mol qlikoza sintez olunursa, 36-da da x-dir. X da bərabərdir. Bu da 1,5 eləyəcək. Sonra bir molekulun translyasiyası zamanı bu qədər su ayrılan bir zəncirli züal molekulunun maksimal uzunluğunu tapın. İndi burada mən nə edirəm? 1,8 kiloqramı qrama çevirirəm. Bu olacaq 1800 qram. Mən bilirəm ki, suyun molekul kütləsi 18 qramdır. Mən 1800-ü bölürəm 18-ə ki, suyun mol miqdarını tapım. Bu da olacaq 100 mol su. Və mən də bilirəm ki, translyasiya zamanı n-1 mol su ayrılır. Əgər, yəni züal daha doğrusu amin turşudan bir vahid az molekul olaraq su ayrılır. Əgər 100 mol su ayrılıbsa, deməli 101 amin turşu var burada. Və yaxud da n çıxaq 1-i 100-ə bərabər edib, buradan n-i yenə 101 tapa bilərsiniz. Maksimal uzunluğu dediyinə görə amin turşu sayını vururam 0,37-yə. Bu da olacaq 34,37. O 75-ci sual. Əgər əzələ ATF-in ADF parçalanmasından bu qədər su işlədibsə, nə qədər enerji ayrılıb? Mən bilirəm ki, 1 mol ATF ADF çevirəndə 18 qram su işlənir. İndi 18 qram su işləndə isə ATF ADF çevriləndə 40 kilojul enerji ayrılır. Bəs yaxşı, 7,2 qramla nə qədər enerji ayrılar? Buradan da x bərabərdir. 7,2-ni 40-a vurub 18-ə bölürəm. Bu da olacaq 16 kilojul enerji. 76. 1 mol ATF-in ADF parçalanması zamanı neçə qram ortofosfat turşusu alınır? Ümumiyyətlə, ATF ADF çevriləndə ATF-də uşaqlar bilirik ki, 3 dənə ortofosfat turşusu var. Adından məlumdur da, adenozin trifosfat turşusu, yəni 3 dənə fosfat turşusu var. ADF-də isə 2 dənədir. Bu ATF-dir, indi ADF. ADF-in quruluşunda da 2 dənə ortofosfat turşusu var və 1 dənə makroergik rabitə var. ATF-də baxın 2 dənədir makroergik rabitə. ATF ADF çevriləndə baxın fosfat turşusunun biri gedir. Yəni əmələ gəlir ortofosfat turşusu. Burada olacaq təbii ki elə 1 mol. 1 mol dediyinə görə elə 98 qram ortofosfat turşusu götürəcəyik. 2 mol olsaydı 2-yə vurardıq. Sonra 77-də bitki bu qədər karbon qazına neçə qram karbohidrat sintez edər? Litrlə verib, mən bu litri mola çevirməliyəm. Mola çevirmək üçün 672-ni bölürəm 22,4-ə. Bu olacaq 30 mol. Mən bilirəm ki, 6 mol karbon qazından
bitki 180 qram karbohidrat sintez edir. Bəs yaxşı 30 mol karbon qazından neçə qram karbohidrat sintez edər? X bərabərdir. Gəlin beləyək. 6 ilə 180-i ixtisar edək. Burada 30 qalır. Burada da 1 qaldı. Burada da çarpaz şəkildə vururam 30-u 30-a. Bu da olacaq 900 qram. 78-də 90 qram qlikozanın tam parçalanmasından nə qədər enerji ayrılar? Qlikozanın tam parçalanmasından soruşduğuna görə biz axırıncı reaksiyanı götürəcəyik. Yəni 2008 kilojul enerji ayrılan mərhələni 90 qramdan, daha doğrusu mən bilirəm ki 180 qram qlikoza parçalananda ümumilikdə 2800 kilojul enerji ayrılırsa 90-dan nə qədər? 90 180-dən 2 dəfə az olduğuna görə 2800-dən 2 dəfə az olacaq 1400. 1400 kilojul enerji ayrılacaq. Neçə mol ATF sintezi olunur? Normalda 38 mol ATF idisə 38-dən də 2 dəfə az, yəni 19 mol ATF alınacaq. Niyə 2 dəfə az? Çünki qlikozanın miqdarı 2 dəfə azalmışdır. Yayda bir həftə ərzində bu qədər yarpaq sahəsində fotosintez prosesində bu qədər üzüm maddə əmələ gəlib günün uzunluğunu tapın. Gün uzunluğunu tapmaq üçün mən T-ni tapmalıyam. T bərabərdir M bölək S. M-i verib 98 qram. 98-i bölürəm. S-i də verib 1. Elə 98-dir. Gün uzunluğunu tapmaq üçün bu ümumilikdə bir həftə ərzində günəşin düşdüyü zamandır. Mən indi nə edirəm? 98-i 7-yə bölürəm ki, hər günə nə qədər, neçə saat gün uzunluğunu tapmaq üçün, yəni yarpaq üzərinə günəş enerjisinin neçə saat düşdüyünü tapmalıyam. Bunun üçün də 98-i 7-yə bölürəm, bu da olacaq 14 saat. Demək gün uzunluğu 14 saat imiş. Glikoz zamanı istilik şəklində ayrılan enerji miqdarı bu qədərdir. Neçə glikoza parçalanmışdır? Mən bilirəm ki, glikoz zamanı 120 kilojul enerji istilik şəklində toplanır və bu zaman 180 mol glikoza parçalanmış olur. 1200 kilojul oldusa, baxın görürsünüz 1200 120-dən 10 dəfə artıqdır. Deməli 1800 qram glikoz olacaq. Biz bunu mola çevirsək 180-in 1 moldusa 1800-ün də 10 moldur, 10 dəfə artıqdır. 10 mol glikoza olacaq. Nə qədər enerji ATF-in sintezinə sərf olunmuşdur? Mən bilirəm ki 120 kilojul ilk şəklində ayrılanda 80 kilojul ATF-dirsə 1200-də nə qədərdir? X də bərabərdir. Yenə ona vururam. Çünki burada 10 dəfə artmışdır istilik şəklində ayrılan enerji. O zaman ATF şəklində ATF-in sintezinə sərf olunan enerji də 10 dəfə artıq olacaq. Yəni 800 kilojul. Aa, 81-ci sual. 4 mol ATF-in ADF çevrilməsindən neçə kilojul enerji ayrılar və ortofosfat turşu əmələ gələr? Yenə dedik inşallah 40-a vururam. 4-ü vururam 40-a. 160 kilojul enerji ayrılacaq. 4 mol. 161-də D variantında var. 4 mol dediyinə görə elə 4 mol da ortofosfat turşusu əmələ gələcək. 82-ci sual. Bir ribosom 50 saniyədə nukleotiddə 1 molekula sintez edir. Ribosom məlumat RNT üzərində 0,2 saniyədə 1 triplet sürəti ilə hərəkət edərsə, züal neçə amin turşudan ibarətdir? Mən bilirəm ki, 1 amin turşuya 0,2 saniyə vaxt sərf olunursa, 50 saniyə nə qədər vaxt sərf olunur? X-i də tapmaq üçün 50-ni 0,2-yə böləcəm. Bu da olacaq 250. %50 amin turşudan ibarət olan zülal haqqında məlumatı kodlaşdıran, məlumat RNT-nin amin turşularını kodlaşdıran hissənin ortam hesabla neçəyə bərabərdir? Demək, amin turşunu verib, təbii ki, biz burada vurmalıyıq 3-ə. Nəyə görə 3-ə? Çünki biz əvvəlcə burada məlumat RNT-dəki amin turşularını kodlaşdıran hissənin kütləni soruşur. Mən indi burada nukleotidin kütləsindən hesablamalıyam. 150 amin turşu varsa, 150-ni 3-ə vurub nukleotid sayını tapıram 150. Bir nukleotidin kütləsi də 300 olduğuna görə 450-ni də vururam 300-ə. Bu da eləyəcək 135.000. 45 3-ə vururam 135. Sıfırlarda yanına yazdım.
Sonra 84-cü sual. Toz ağacı tarlasında yarpaqların sahəsi bu qədərdir. 5 saat müddətində gedən fotosintezin məhsuldarlığı. Fotosintezin məhsuldarlığını tapmaq üçün təbii ki, sintez olunan üzv maddənin miqdarını tapmalıyam. Əvvəlcə saatla veribsə, mən kilometri metrə çevirməliyəm. Çünki fotosintezin məhsuldarlığı 1 metrdə, kvadrat metrdə 1 saat ərzində əmələ gələn üzv maddədir. 1 kilometrim 1000 metr olacaq. 5-i də vururam minə, olacaq 5000. 5000 qram. Qram üzv maddə. 5000 qram da təbii ki, uyğun gələcək. Daha doğrusu uşaqlar bizə burada kilometrlə verir. Biz burada kilometri də nəzərə almalıyıq. Bunu da nəzərə alsaq, çünki bizə biz kilometr metrə yox, kilometr kvadratını metr kvadratına çevirəndə normalda biz bilirik ki, 1 kilometr 1000 metrdirsə, kvadratı kvadrata çevirəndə həmin o 1000-i də 1000-ə vurmalıyıq. Biz bunu da hesablasaq, bu olacaq cəmi 5 ton. Bir-birinə vuranda 5000 kiloqram eləyir, o da olacaq 5 ton. Baxın, burada elə bizə 5 ton verir. 5 kiloqram da var, qram da var. Burada vahidlərdə diqqətli olmaq lazımdır. 85-ci sual. Glikoz zamanı bu qədər su əmələ gəlib. Bu zaman yaranan ATF molekullarında neçə adenin nukleotidi var? Adenin nukleotidi ATF-in sayına bərabər olur hər zaman. 2 qramla verib. Mən indi mola çevirirəm. Bilirəm ki, 1 molsu 18 qramdır. 144-ü bölürəm əvvəlcə 18. Olur 8 mol. Mən bilirəm ki, 1 mol su əmələ gələndə, daha doğrusu glikozdə 2 mol su əmələ gəlir. Elə fərqi yoxdur. 1 mola 1 mol da götürə bilərdik. 2 mola 2 moldursa, 8 mol sudursa, elə 8 dənə də 8 mol da ATF olacaq. 8 ATF varsa 8 dənə də adenin nukleotidi var. Ümumiyyətlə həmişə ATF nə qədər əmələ gəlibsə, o qədər də su ayrılacaq. 86. Əgər hər bir amin turşu yalnız bir nukleotidlə kodlaşdırılırsa, zol molekulunun quruluşunda ən çox neçə cür amin turşu iştirak edə bilər? Təbii ki, bu zaman elə 4 cür amin turşu iştirak edəcək. Bu nə deməkdir? Məsəl üçün, tutaq ki, zülaldır, biri sadəcə adenindən kodlaşır, biri sadəcə guaninlə, biri sitozindən, digəri də timinlə kodlaşa bilər. Cəmi 4 nukleotid olacaq, elə 4 cür də amin turşu olacaq. Glikoliz prosesinə aiddir. Bu reaksiyanı əzbər bilməliyik. Deməli, glikoza, ADF, fosfat turşusu reaksiyaya girir. Bu zaman ATF əmələ gəlir. Təbii ki, süd turşusuna parçalanır glikoza. ADF ilə fosfat turşusu birləşir, ATF əmələ gəlir. Buradan da 2 mol su əmələ gəlir. Yəni bu su bu ADF ilə fosfat turşusunun birləşməsindən əmələ gələn su olacaq. Enerjinin oksigenli parçalanmasının tənliyi, oksigenli parçalanma dediyinə görə təbii ki, oksigen reaksiyaya girməlidir. Burada da reaksiyanı əzbər bilməliyik. Olacaq Y variantına uyğun gələcək. 89-cu suala baxırıq. Fotosintez və enerji mübadiləsinin oksigenli mərhələsi arasındakı oxşarlığı bildirən əsas əlamət. Deməli, fotosintez və enerjinin oksigenli mərhələsində. A variantına deyir, hər ikisində potensiallar fərqi yaratmaq üçün membran lazımdır. Bəli. Biz fotosintezdə də baxdıq ki, potensiallar fərqi yaranırdı. Eyni zamanda enerji mübadiləsinin oksigenli mərhələsində də potensiallar fərqi yaranırdı. Məsəl üçün, B variantında hər ikisinin baş verməsi üçün işıq lazımdır. İşıq fotosintez üçün lazımdır. Hər ikisinin baş verməsi üçün oksigen. Oksigenli mərhələdə lazımdır. Karbohidrat lazımdır. Karbohidrat, xeyr, fotosintezdə istifadə olunmur. Fotosintezdə karbohidrat yəni istehsal olunur, əmələ gəlir. Hər ikisi üçün qeyri-üzvü maddələrin oksidləşməsi lazımdır. Qeyri-üzvü maddənin oksidləşməsi yox. Burada, məsəl üçün, fotosintezdə qeyri-üzvü maddədən üzvü maddə yaranacaq. Enerji mübadiləsində isə deməli, həm oksigenli parçalamada glikoza oksidləşir, parçalanır. Yəni, burada da sadəcə uyğun gələcək A variantına. 90-cı sual. Doğru olmayan mülahizə.
A variantında verir, xlorofil molekulları qranların membranda yerləşir. Bəli, fotosintez qranların tilakoid membranların üzərində yerləşir. Xlorofil molekulları, bu fikir düzdür. Fotosintez prosesində karbohidratların sintezi yalnız qaranlıqda gedir. Xeyr, yalnız qaranlıqda getmir. Ümumiyyətlə uşaqlar belə yadınızda saxlayın ki, fotosintezin qaranlıq mərhələsi deyəndə bu o demək deyil ki, mütləq qaranlıq olmalıdır, yəni işıq olmamalıdır. Sadəcə olaraq o işıqda da baş verə bilər həmin mərhələ. Yəni sadəcə işığa ehtiyac yoxdur. Yəni orada işıq olur, amma istifadə eləmir o işıqdan. O şərt o deyil ki, orada işıq varsa, deməli o qaranlıq mərhələ getməyəcək. Sadəcə qaranlıq mərhələ işıqdan asılı olmayan mərhələdir. Ona görə biz ona qaranlıq mərhələ deyirik. Elə B variantı yanlış olacaq. C-də deyir, karbohidratlar işıqda sintez oluna bilər. Bəli, oluna bilər. Xlorofil molekulu elektron itkisini, bəli, su molekulundan aldığı elektron hesabına bərpa edir. Bu da düzdür. Protonlar ATF sintetaza molekulun kanalından elektrik sahəsinin gücü hesabına keçir. Düzdür. Genetik kod haqqında doğru olmayan. Genetik kodlar DNT-də yerləşir. Bəli, DNT-də genetik kodlar olur. 3 nukleotiddən ibarətdir. Bəli, bu da bir tripletdə uyğun gəlir. Bu üçü düzdür. Düzgün olmayan soruşur. Heç bir amin turşusu bir tripletlə kodlaşa bilməz. Heç bir amin turşusu yox, kodlaşa bilər. Nəyə görə? Elə bir amin turşu bir tripletdə kodlaşır, biz deyirik. Burada D variantı səhv olacaq. Bir kod tripletli bir amin turşusunu müəyyən edir. Bəli. Genetik kod haqqında doğru olanı soruşur. Mən deyir ki, amin turşularının bəzilərinin bəzilərinin isə bir neçə genetik kod olur. Bəli, əlbəttə ki, bəzilərində bir genetik kod olur, yəni bir triplet, bəzilərində bir neçə tripletdən ibarət ola bilər. B-də deyir, genetik kod 3 tripletdən ibarətdir, 3 nukleotiddən ibarətdir. Triplet olaraq bir tripletdən ibarət olacaq. Biz burada A variantını götürəcəyik. C-də bir genetik kod 4 nukleotidə bərabərdir. Xeyr, 3 nukleotiddə bərabər olacaq. Hər bir genetik kod bir neçə amin turşunun növünü müəyyən edə bilər. Bir genetik kod bir neçə amin turşunun növünü müəyyən edə bilər. Xeyr, bir amin turşuda bir neçə genetik kod ola bilər. Hər bir genetik kod bir amin turşunu müəyyən edir. DNT molekulunda genetik kodlar yerləşmir, yerləşir. Elə genetik kod dedik, DNT molekulunda olur. 93-də DNT zənciri müəyyən hissəsinə triplet ardıcıllığını verir. Məlumat RNT tripletlərinin ardıcıllığını soruşduğuna görə məlumat RNT isə burada T olmayacaq. Timin nukleotidi yoxdur. A-nın qarşısında U, G-nin qarşısında S, S-in qarşısında G. A, S, G ilə başlayan, U, S, G ilə daha doğrusu D variantına uyğun gələcək. Enerji mübadiləsinin oksigenli mərhələsində mitoxondrinin daxili membranı. Dedik, daxili membranında yəni əks işarəli hissəciklər yerləşir. A-da deyir, oksigen xaric edilməsi sürətlənir. B-də deyir, əks yüksələn hissəcikləri ayırmaqla potensiallar fərqi aradan götürülür. Üzvü maddənin parçalanmasına kömək edir. Daxili membran. D variantda deyir, əks yüksələn hissəcikləri ayırmaqla potensiallar fərqi yaradır. Bəli. 35-də evkaryot orqanizmlərdə nəqliyyat RNT-sinin kod tripleti ola bilməz. Demək burada baxın uşaqlar, mən burada nəyə baxmalıyam? UAA. Məsələn, çox adam burada bunu götürür, amma bu olmayacaq. Nəyə görə? Mən bunun komplementarına baxmalıyam. Çünki nəyə görə? Məlumat RNT-də bu olub ki, bu gəlibsə, deməli bunun komplementarı olmayacaq da. Yəni bu stop kodlardır. Bunların komplementarı da AUC, ACU və AUU olacaq ki, bu da olacaq Y variantı. Yəni belə bir nəqliyyat RNT-si ola bilməz. Çünki bu olması üçün bu gələk bu stop kodların komplementarı olsun. Hansı ki stop kodlarında dedik, komplementarı yoxdur. Onlar artıq zülallı sintezin başa çatdığını göstərir. Artıq orada dayanır. Yenə sintez olunmur. Yəni yeni zülallı sintezi dayanır və onun komplementarı olmayacaq. Ona görə biz yeni götürürük. Sonra 96-da deyir, ribonukleaza zülalı bu qədər amin turşudan ibarətdir. Neçə nukleotid var? Nukleotid sayını tapmaq üçün 124-ü vururam 3-ə. 372 nukleotid var.
Neçə triplet? Nukleotid triplet həmişə amin turşu sayına uyğundur. Elə 124 triplet olacaq. 3 variant da var. Deyir ki, bu zülalın translyasiyası zamanı neçə molekul su əmələ gəlib? Translyasiya dediyinə görə mən amin turşusundan bir çıxacağam. Nukleotid sayından yox. Nukleotid sayından transkripsiyada bir çıxırıq. Amma translyasiya deyəndə artıq orada en çıxaq bir düsturu, en orada artıq amin turşu sayıdır. Amma transkripsiyadakı en çıxaq bir düsturunda isə en nukleotid sayıdır. Mən burada 124-dən bir çıxacağam, yəni 123 molekul su əmələ gələcək. 97-də deyir ki, DNT-nin bu tərkibli gen sahəsinə uyğun olan kod tripletdir. Nəqliyyat RNT-lər. Nəqliyyat RNT, yəni bunun komplementarını yazacağam. İndi mən burada nəqliyyat RNT-ni soruşur məndən. Ona görə mən götürüb burada G, daha doğrusu U, A yazmıram. Baxın, belə bir variant var. Bu məlumat RNT-yə uyğundur. Əvvəlcə burada transkripsiya prosesi baş verəcək. S-in qabağında G dayanacaq, A-nın qabağında U, T-nin qabağında da A. Hər iki bura qədər yazıram mən. İndi təzədən bu məlumat RNT-yə uyğunda nəqliyyat RNT olacaq. İndi nəqliyyat RNT-də bu məlumat RNT-nin deməli komplementar olacaq. S, A, U ilə başlayacaq. Burada da yalnız B variantında olacaq. Və yaxud da belə eləyə bilərsiniz. Burada olanları olduğu kimi köçürürsünüz. Sadəcə T-lərin yerinə O yazırsınız. Əgər sizdən deməli nəqliyyat RNT-ni soruşursa, məlumat RNT-ni soruşsa, sadəcə olduğu kimi komplementarını yazırsınız. 98-ci suala baxaq. DNT-nin triplet ardıcıllığını verib, bu ardıcıllığa uyğun gələn nəqliyyat RNT-nin kod tripletlərini soruşur. Yenə DNT-ni verib nəqliyyat RNT-ni soruşduğuna görə elə T-nin yerinə O yazacağam. Sadəcə bayaq izah elədim mahiyyətini, nəyə görə elə olur. Daha doğrusu mən bura nə yazdım? T-nin yerinə, buradakı T-dir, burada O yazdığım. S, A, O ilə başlayan olacaq. Deməli, burada Y variantı. 99-cu sual. Molyar kütləsini verib bir zəncirli zülalın 1 molunun translyasiyası zamanı ayrılan suyun kütləsini. Zülal, deməli, molyar kütlə verilib. Zülalın kütləsi verilib. Mən indi burada amin turşu sayını tapmalıyam. Amin turşu sayını tapmaq üçün zülalın kütləsini 110-a bölməliyəm. Bölürəm 110-a, olacaq n bölü 110. Buradan yazıram. İndi mən ayrılan suyu tapmaq üçün mol olaraq çıxaq 1, n çıxaq 1 mol su ayrılır. N burada amin turşudur. N çıxaq 1 mol. İndi mən burada da n-in yerinə n bölü 110 yazdım. Zülal molekulunun kütləsini böldüm 110-a, n-i tapdım, amin turşu sayını. Çıxdım bir, məndən zülalın suyun kütləsini qramla soruşur, molla yox. Qramla soruşduğuna görə də vururam 18-ə. Sonra 100-cü suala da baxaq. İnsulin hormonu 21, digəri 30 amin turşu qalığından ibarət 2 polipeptid zəncirdən ibarətdir. Neçə kodlaşdırıcı triplet var? Təbii ki, biz burada triplet sayını tapmaq üçün elə bizdə verilən amin turşu qalığını verib hər ikisində. Elə amin turşu sayı elə triplet sayına uyğundur. Nukleotid sayını soruşsaydı mən bunları toplayıb 3-ə vurardım. Amma məndən sadəcə triplet soruşduğuna görə elə bunları toplayıram.